Salam müəllimlər, necəsiz? Bildiyiniz kimi idrak taksonomiyasına aid canlı dərsimiz oldu. Həmin o idrak taksonomiyasını sizə super formada bütün mərhələlərini sizlərlə birgə öyrəndik super formada və düşündüm ki, həmin o idrak taksonomiyasına aid bugün sizlərə deməli suallar təqdim edeyim. Amma həmin bu testlərimiz biraz fərqli formatda olacaq. Mən sualları verəcəm, mən sualları deyəcəm. Və daha sonra siz onun cavablarını videonun şərhində yazılı formada təqdim edəcəksiniz. Və daha sonra mən növbəti günlərdə, mən 2-3 günə bunun cavabını, yəni bu testləri izahlı formada sizlərə təqdim edəcəm. Gəlin suallara baxaq. 1. Şagirdlər qan dövranını öyrəndikdən sonra bu prosesin sxemini çəkməlidir. Bu, idrak taksonomiyasının hansı mərhələsinə uyğun gəlir? Baxın, şagirdlər qan dövranını öyrəndilər. Öyrənəndən sonra öyrəndiklərinə əsasən bu prosesin sxemini çəkməlidirlər. Da cavabı dedik, yenə cavabı demirəm. Cavab hansıdır, deməli, yazarsınız. Variantla yox, mərhələnin adını yazarsınız. İkinci suala baxırıq. Səfəvi hökumdarı birinci Təhmasibə dövlət adamı kimi öz münasibətinizi bildirin. Bu tapşırıq idrak taksonomiyasının hansı mərhələsinin inkişafına yönələcək? Səfəvi hökumdarı birinci Təhmasibə dövlət adamı kimi öz münasibətinizi bildirin. Bu tapşırıq idrak taksonomiyasının hansı mərhələsinin inkişafına yönələcək? A. Xatırlamaq. B. Anlamaq. C. Dəyərləndirmək. D. Yaratmaq. E. Tətbiq etmək. Bəli, Səfəvi hökumdarı birinci Təhmasibə dövlət adamı kimi öz münasibətinizi bildirin. Taksonomiyanın hansı mərhələsinin inkişafına yönələcək? Keçdik 3-cü suala. 3-cü sualımız, feili bağlama düzəldən şəkilçilər hansılardır? Bu, Bloom idrak taksonomiyasının hansı səviyyəsinə uyğundur? Bir də testi oxuyuram. Feili bağlama düzəldən şəkilçilər hansılardır? A. Xatırlamaq. B. Anlamaq. C. Dəyərləndirmək. D. Yaratmaq. E. Tətbiq etmək. Bəli, doğru cavablarınızı gözləyirəm. 4. Müəllim uşağın mətni oxuyaraq oradan nəticə çıxarmasını gözləyir. Müəllim şagirdə mətn veribdir. Mətni oxuyub şagird oradan nəticə çıxarmalıdır. Taksonomiyanın hansı mərhələsidir? İdrak taksonomiyasının hansı mərhələsidir? A. Xatırlamaq. B. Anlamaq. C. Dəyərləndirmək. D. Yaratmaq. E. Tətbiq etmək. Və gəldik 5-ci suala baxırıq. Müəllim həyat bilgisi dərsində şagirdə cəmiyyətdə dini əxlaqi dəyərlərin rolunu qiymətləndirməyi tapşırdı. Bu, Bloom idrak taksonomiyasının hansı səviyyəsinə uyğundur? A. Xatırlamaq. B. Dəyərləndirmək. C. A. Xatırlamaq. B. Anlamaq. C. Dəyərləndirmək. D. Yaratmaq. Deməli, dəyərli müəllimlər, 5 dənə sualımız oldu, düzdür. Bu 5 sualımızı hər birinin cavabını yazılı formada şərhlərdə bildirin. Və onu da deyim ki, onlayn və əyani formada dərslərimiz artıq yanvar ayından, dekabr ayından başlayır. Onlayn və əyani formada dərslərimizə qoşulmaq üçün 051-580-94-28 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Əyani dərslərimiz də həmçinin Bakı şəhərindədir. Bakı şəhəri Elmlər metrosunun çıxışında, yaxınlığında yerləşir kursumuz. Əyani formada, ənənəvi formada dərslərimizə qatılmaq istəyən, qoşulmaq istəyən 051-580-94-28 nömrələri ilə əlaqə saxlaya bilərlər. Aktiv olun, testlərin cavablarını yazın. Komment, deməli, şərhlərdə cavablarınızı oxuyacağım. 2 gündən sonra bunların izahlı formada videosunu sizlər üçün paylaşacağım. Təşəkkür edirəm.